Demek bugünkü mövzumuz bilirik ki Rəsul Rza yaradıcılığıdır və Rəsul Rza yaradıcılığından Qızılgül olmayaydı poemasına və Çınar ömrünə toxunacağıq. İlk öncə Qızılgül olmayaydı poemasına toxunaq və əsərin niyə bu qədər oxunaqlı olmasının səbəbi, niyə görə Rəsul Rza deyəndə ilk ağla gələn əsərlərdən biri kimi Qızılgül olmayaydı poemasını biz yada salırıq. Çünki əsər bizim repressiyanın qurbanı olan şairlərimizdən biri olan Mikayıl Müşfiq yaradıcılığına həsr olunmuşdur və Mikayıl Müşfiq deyəndə 7-dən 70-ə demək olar ki, hər kəsin qəlbinə toxunan, yaradıcılığı ilə hər kəsin qəlbini fəth eləyən bir şair yada düşür və sırf onun həyatı ilə bağlı olduğu üçün Qızılgül olmayaydı poeması bir növ məşhurlaşmasında, yəni onun da öz qatqısı vardı. Mikayıl Müşfiqin 60 illik yubileyinə həsr olunmuşdur demək olar ki, poema. Bir növ bu poemanı yazmaqla Rəsul Rza öz içində, bir daxilində bir rahatlıq tapmışdır poemanı qələmə almaqla. Bilirik ki, repressiyanın ağır üzü, qəddar üzü bir növ burada pislənmişdir və Mikayıl Müşfiq burada düzdür, çox qarşımıza çıxmasa da, inkişafda verilməsə də, əhatəli şəkildə ondan danışılmasa da, yəni onun sadəcə olaraq həyatının bir hissəsinə toxunulsa da, amma bununla belə yenə də yadda qalan bir obraz yaradılmışdır Mikayıl Müşfiqin. Keçək elə əsər üzrədən təhlillərimizə bir baxaq və əsas məqamları qeyd eləyək, hansılar ki, bizə mütləq şəkildə lazımdır. İlk öncə poema janrındadır və sərbəst şeir formasında yazılmışdır əsər. Yəni burada əsasən hecaların sayına üstünlük verilmir. Əsasən qafiyələr, belə deyək, bir neçə heca misradan bir qafiyələnmə olur. Əsasən ahəngdarlığa üstünlük verilir. İndi keçid alaq, əsərimizlə bir yerdə baxaq. Demək, ilk öncə necə başlayır poema? Poema Dilbərin gəlişi ilə başlayır və Dilbərin də kim olduğunu bilirik biz. Kim olmuşdur? Mikayıl Müşfiqin həyat yoldaşı olmuşdur. Demək, gecə qapım döyüldü, görəsən kimdir gələn? Kimsən? Mən. Açdım qapını, baxdım. Yox, tanımadım. Demək, gözlənilmədən qonaq gəlir, gecə qapı döyülür. Rəsul Rza kimsən deyə səslənir və qapıdan səs gəlir ki, mənəm. Amma bu gözlənilməyən qonağa baxıb kim olduğunu Rəsul Rza anlamır. Vahimədən qorxan körpələr kimi çəkildim addım. Bəlkə də işıqazdır. İllərin o tayından gələn yorğun yolçunu belə adi işıqda tanımaq da olmazdı. Demək, tanımamağının bir səbəbi kimi də Rəsul Rza nəyi göstərir? Bir növ işığın az yansımasını göstərir. Və bir növ burada özünü də nəyə bənzədir? Vahimədən qorxan deyir körpələr kimi. Özünü bir növ vahimədən qorxan körpələrə bənzədir. Başını qaldıranda gözlərin bircə anlıq gözlərinə sataşdı. Elə bil kimsə birdən köhnə tanış kitabın səhifəsini açdı. Yenə qapandı kitab. İndi qoçaqsan buyur. Min bir varaq içindən o bir səhifəni tap. Demək, bir növ üzərinə baxanda, gözlərinə baxanda hardasa belə deyək də ağlında nəsə canlanır onun haqqında, ki, onun kimliyi haqqında. Amma yenidən deyir kitab bağlandı və özünə deyir ki, buyur da qoçaqsansa o qalın bir kitabın içərisindən o səhifəni aç, tap ki, görən gələn kimdir? Salam, buyurun. Əynində nimdaş palto, başında bir nimdaş şal. Nə ipəkdir, nə də yun. Saçları ağ, illərlə bağlı sandıqda qalıb şəfəqini itirmiş, adicə gümüş kimi. Gözlər cüt qara ulduz, quyuya düşmüş kimi. Demək, gələni necə təsvir eləyir? Deyir, əynində nimdaş palto və nimdaş şal, yəni bir növ yeni olmayan,
köhnə bir palto, köhnə bir saçında şal və saçları necə sandıqda deyir qalıb şəfəqini itirmiş gümüşə bənzədir. Yəni burada bir neçə bənzətməmiz var və gözlərini nəyə bənzədir? Quyuya düşən bir cüt qara ulduza bənzədir. İzin verin mən asım. Yox, yox, özüm asaram. Özü asdı paltonu. Sonra da aram-aram otağa göz gəzdirdi. Birdən üzümə baxdı. Dodaqları titrədi. Elə bil oyuncağı qırılmış uşaq kimi hıçqırıb için-için indi ağlayacaqdı. Biraz keçdi, toxtadı. Xəfif kövrək təbəssüm qondu dodaqlarına. Bu zaman xatiratın dolaşıq yollarında bir fanar yandı, söndü. Bir anlığa nə isə bu aydınlıq içində mənə əziz göründü. Demək, əslində paltosunu asmağı təklif eləyir Rəsul Rza, amma Dilbər buna icazə vermir, paltosunu özü asır, amma yenə də onun kimliyini tanıyır. Tanıyır Dilbəri olduğunu gələnin. Bu hissəyə qədər tanıyır gələn qonağın Dilbər olduğunu. Demək, biraz keçir və deyir, sanki o ağlamaq istəyirdi. Sanki deyir, kövrəlmişdi. Yəni, bir söz desəydi, için-için ağlayacaqdı. Və birazdan deyir, neynədi? Onun dodaqlarında bir təbəssüm yarandı və bir növ keçmişin səhifələrinə bir işıq saldı. Bir anlığa nə isə bu aydınlıq içindən mənə əziz göründü. İllər qanırıldı geri. Xatirələr illərin ardından aşdı gəldi. Yaddaşımın yolunu gəzib dolaşdı gəldi. Qara saçlar, həzin, qəmli baxışlar. Bir də o saçların kölgəsində titrəyən, sənə oxşayan, sənə sevgi dastanı deyən əllər. Onun əlləri. Bir uşaq kimi kövrək, od bədbəxtin əlləri. Tanıdınızmı? Dedin. Tanıdım. Bu sən idin. Onun Dilbəri. Demək, artıq bir növ artıq içəri daxil olandan sonra, biraz üzündə təbəssüm yarandıqdan sonra nə edir? Tanıyır. Bəli. Bəli, tanımağa başlayır və deyir, kimdir deyir? Sən idin deyir, onun Dilbəri. Hansı ki, keçmişdəki zamanını tanıyır. O indi artıq onun saçları gümüşü rəngə bürünmüşdür, amma əvvəl isə qara saçlarını tanıyır onun və deyir, bu sən idin deyir, onun Dilbəri idin. Baxdım sənə, bilmirəm bir saat ya da bir an. Həyəcanla, heyran-heyran. Səsimizi eşitdi, tez gəldi şairə də. Görəndə səni birdən yerində dondu qaldı. Sonra da qollarını sınıq bir budaq kimi sənin boynuna saldı. Demək, şairə deyəndə burada Nigar Rəfibəlini nəzərdə tutur Rəsul Rza, öz həyat yoldaşı. Bilirik ki, o da şairədir və səslərini eşidir. Amma bundan fərqli olaraq neyinir? Nigar xanım gələn kimi Dilbəri tanıyır. Və burada bir dənə də bənzətməmiz var. Deyir ki, qollarını neynədir? Qollarına sınıq bir budaq kimi deyir. Sınmış bir budaq kimi neynədir? Sənin boynuna saldı. Bax, nəyə bənzətdi? Burada da bir təşbihimiz var. Sınmış bir budağa bənzətdi. Üzünü tutdu yana, bütün vücudu əsdi. Sən də qoşuldun ona. Elə bir göz yaşları sözün yolunu kəsdi. Töküldü damla-damla. Dərd nələr, nələr etmir adamla. Handan hana elə bil nitqi özünə gəldi. Xeyli baxdı gözünə. Xoş gördük, Dilbər, dedi. Demək, bunlar qarşılaşırlar və neçə ilin həsrəti bunları sanki danışmağa qoymur. Sanki göz yaşları ilə bir-birinin nə söhbət etməyə başlayırlar. Sadəcə heç bir şey demirlər, sadəcə bir-birinə baxıb ağlayırlar və birdən Nigar xanım özünü toplaya bilir və nə deyir? Deyir ki, Dilbər, xoş gəldin. Axı o da, o sərt boranda, qarda, yollarına əbədi hicran kölgəsi düşmüş o kədərli, qorxulu, ümidli uzaqlarda bizimlə həm sevincdir, həm kədər, həm söhbətdir. Demək, Nigar xanım da bir növ Mikail Müşfiqlə Rəsul Rza dostluq elədiyi kimi, Nigar xanımla da
Dilbər dost olublar, rəfiqə olublar və hər an Nigar da bunların yanında olub, necə ki Dilbər xanım və bir yerdə o ağrılı, hicranlı günləri bir yerdə keçirdiblər. Eyni zamanda da sevincli günlərini. Gəl əzizim dedi, gəl. Ömrün vəfası budur. Gəl, otur. Çöktü aralığa dərin bir sükut. Nəhayətsiz, zamansız bir sükut. Aciz bir düşmən kimi, mərhəmətsiz, amansız bir sükut. Baxın, burada sükutu nəyə bənzədir? Sükut bilirik də sakitlikdir. Sanki qonaq gəlib, sadəcə Nigar xanım ona xoş gəlmisən deyə bilib və nə olub? Dərin bir sükut. Başalıb gedir. Heç kim danışa bilmir, heç kim heç nə söyləyə bilmir və bu sükutu şair necə adlandırır? Deyir, mərhəmətsiz adlandırır sükutu və amansız adlandırır. Ah, bu sükutun dili yansın, yandırır bir köz kimi, yandırır. Bir nadan ağzından çıxan söz kimi, əlimi oda tutub, mən saxlaya bilərəm bir neçə an, çəkmərəm əlimi qızmar alovdan, dişlərimi qıcayaram, nə qədər göynəsə yaram, nə qədər bərk ağırsa yenə bir-iki saniyə qısıb nəfəsimi çıxarmaram səsimi. Lakin belə sükuta nə tabım var, nə tavanım, nə qərarım. Demək, bu sükut şairi o qədər belə deyək, narahat eləməyə başlayır ki, sanki onu, yəni bütün əzablara dözməyə razı idi şair. Sadəcə olaraq bu sükuta dözməyə razı deyildi. Bəzən insana sükut, sakitlik belə qarşısındakı insanın bir reaksiya verməməsi, hər bir şey sakit qarşılamağı belə insana ən böyük cəza kimi gəlir. Və Rəsul Rızaya da Dilbərin susmağı sanki ən böyük nə idi? Cəza idi. Yəni deyir, əlimi yanan şamın üzərinə tutaram, nə bilim, nəfəsimi qısaram, hər bir şey deyərəm, amma hər bir şeyə dözərəm. Ancaq sadəcə bu sükuta dözə bilmərəm. Çünki bütün yükü sanki şair özündə hiss eləyirdi. Elə bil ki, dil-dil ötür hər hüceyrəmdə göz-göz açılmış yaralarım. Bir sözdür, heç olmasa, məni məzəmmət eylə, danla, qurtar nigarançılıqdan, mərhəmət eylə. Gözlərində nifrət görüm, sözlərində hiddət görüm. Dayanma belə məlul, ümidsiz yollara göz dikən kimi. Qəzəbini yığ, yumrula, bük ən acı, ən amansız sözlərə. At üstümə bir daş kimi, sanc bağrıma tikan kimi, bir şillə kimi vur. At üstümə qom qom, dəstə dəstə. Ancaq bu sükutu kəs, bircə din. Demək, artıq şair öz içində əlbəttə ki, bunları deyir. Deyir ki, sən mənə verəcəyin hər hansı bir cəzaya mən razıyam. Yəni, bütün nifrətini mənim üzərimə qusa bilərsən, gözlərində mən sənin nifrət görüm, hiddətlən, qəzəblən. Yəni, istəyirsən məni belə deyək də, ağrılı, acılı sözlərlə incidə bilərsən, nigarançılığını mənə deyil, məni danla, məzəmmət bilirik də danlamaq, məni məzəmmət elə, amma deyir, neynə? Sadəcə hər şeyə razı idi şair. Sadəcə Dilbərin bu susmağına razı deyildi. Çünki onun o susmağı onun üçün ən böyük nə idi? Cəza idi. Hətta deyir, mənə şillə də vura bilərsən, nə bilim, bağrıma nəsə daş da ata bilərsən, amma bircə neynəmə? Susma. Bircə din. Yoxsa nadir hədiyyəm bu yanıqlı sükutdur. Budur qəmli yollardan keçirib gətirdiyin. Susursan, onda mənə qulaq as. Qınama gəl, söhbətim dağınıq olsa biraz. Demək, şair gözləyir ki, Dilbər xanım nəsə desin, bu sükutdan ayrılsın, çünki artıq bu sükuta dözə bilmir. Nə deyir? Deyir ki, bu illərdən bu yana mənə gətirdiyin yoxsa bu yanıqlı bir hədiyyədir. Yəni, sənin sükutun mənim üçün seçib bir hədiyyə mi gətirmisən? Əgər sən deyir, susursansa, onda sən qulaq as. Amma deyir, yəni dağınıq olsa danışdığım məni neynəmə? Qınama. Demək, Dilbərin də burada biz bir səsini eşidirikmi? Bəli, eşidirik. Hardakı o paltosunu asmaq istədikdə
özüm asaram deyir. Nigar xanımın da xoş gəlmisən deyə dediyi kəlmələri eşidirik. Yerdə qalan isə şairi həm də təhkiyəçi rolundadır burada. Onun hiss və düşüncələrini dinləmişdi, dilə gətirmişdi. İndi bu hissədən sonra artıq şair başlayır Mikail Müşfiqlə olan dostluğundan, tanış olmağından, necə tanış olublar, necə dost olublar, necə günlər keçirdiblər, məşğuliyyətlərindən demək olar ki, hər bir şeydən danışmağa başlayır. Keçək növbəti hissəmizə. Bakıya yenicə gəlmişdim. Yenicə işə düzəlmişdim. Başımda kənd havası, bir də hər riyaddan uzaq gənclik sevdası. Biz onunla tanış olduq bir yaz səhəri, gənc işçidə. Tez məhrəm oldu bir-birinə könlümüzün gözü də, qəlbimizin içi də. Masamın yanına gəldi, əlini uzatdı. Mikail Müşfiq. Sonra əlavə etdi. Qoçaqsan, qafiyə tapsan. Dedim, ağır olar bu yük. Uğundu, getdi. Bu qəribə gözlənilməz qafiyəyə. Demək, ta əvvəldən başlayır. Mikail Müşfiqlə tanış olma zamanından deyir, Bakıya yeni gəlmişdim və Gənc İşçi qəzetində işə düzəlmişdim. Bu zaman nə edir? Rəsuluza gedir, yoxsa Mikail Müşfiq gəlir ona əl verir görüşməyə? Hə, hansı gəlir tanış olmaq üçün? Kim əlini birinci uzadır? Mikail Müşfiq yoxsa Rəsul Rza? Rəsul Rızadır. Kaymışlık. Mikail Müşfiq gəlir. Gözdə. Əlini Evet. uzadır deyir. Masamın yanına gəldi. Əlini uzatdı. Sonra deyir ki, adını deyir ki, Mikail Müşfiq. Sonra deyir ki, əgər sən qoçaqsansa, yəni buna bir qafiyə qoş da. Bu da deyir ağır olar yük. Yəni deyə biləcək sadəcə bu olur. O da uğunur, deyir, gülür, gedir ki, gözlənilməz. Yəni belə bir qafiyə gözləmirdi də. Sonra yoldaşlarına qoşuldu, getdi. Dostluğumuz belə başladı. Sonra da illər boyu bu dostluğu şeirin səsi, şeirin nəfəsi, şeirin duzu bərk etdi. Ayrılmadıq. Bahar oldu, qış oldu, gün oldu, yağış oldu. Demək, artıq gənc işçidə bir növ əl verib görüşdükdən sonra bunları birləşdirən xüsusiyyət nə olub? Hər ikisi şair olub da, belə deyək. Hər ikisi yaradıcılığa meyil salan insan olub. Hər ikisi şeirlə, qafiyə ilə bağlı olan insan olub, yaradıcılıqla bağlı olan olub. Ona görə də bunların dostluğu möhkəm olubdur. Və deyir, neynədik? Biz bir-birimizdən istər bahar olsun, istər qış olsun ayrılmadıq deyir. Qulaq as, bacım, qulaq as. Qəmli söhbət gileysiz olmaz. Sinəmdə qövrədəndə qubar, dolu olanda ürək deyib boşaldasan gərək. Və sonra neynir? Dilbərə müraciət eləyir və bir növ şair danışa-danışa özünün bir yüngülləşdirmək istəyir. Bir növ insanın içində bir qubar bağlayar, nəsə bir həsrət yara bağlayar və o danışdıqca sanki o qubarları əriyib gedirdi və bir növ özünü rahatlatdırdı və nə deyir? Deyir ki, Dilbərə ki, mən danışım, sən qulaq as. Tanışlığımız bir yaz səhəri oldu. Dedik, ömrümüz nurlu səhər olacaq. Nə bilək ki, başalıb gedən illərdə elə günlər gələcək. Yediyimiz, içdiyimiz axu zəhər olacaq. Demək deyir, yaz günündə tanış olmuşduq, elə bildik ki, elə ömrümüz də belə yaz kimi olacaq, çiçəkli olacaq, nurlu olacaq. Sonra deyir, taleyin qisməti də nə bilək ki, biz belə qara günlərdə taleyimizə yazılmış olacaqdı. Cibimiz puldan azad, könlümüz qəmdən. Mən onun axıcı şeirlərindən həzz alardım. O da məni xalları bərkiməmiş nəğməmdən. Demək nə deyir? Deyir, yəni bir-birimizin bir növ yaradıcılığından, şeirlərindən həzz alardıq. Yəni bizi bir-birimizə bağlayan həm də nəğmələrimiz idi. O hamıdan sadə idi. İndi burada artıq uşaqlar diqqətli oluruq, çünki bir növ həm testlərə düşən suallarda öz əksini tapır, həm də bir növ Mikail Müşfiqin xarakterinə şahid oluruq, necə birisi olduğuna. Deyir, o hamıdan sadə idi. Demək necə biri idi? Sadə idi. Hamıdan açıq ürək. Uşaq kimi inanan, yetim kimi kövrək. Dilində idi çox zaman acığı, qəzəbi. Həm bədəndən zəif idi, həm də xeyli əsəbi. Gah görürdün kəskin, odlu sözü ilə rəqibini dağladı. Gah görürdün, bircə sözdən qısılıb bir bucağa xısın-xısın ağladı.
Hərdən qızıb bircə tikana görə bütün bağı söyərdi. Hərdən saxta bir gülüşə inanar, bədxahını öyərdi. Dosta sadiq, ülfəti yumşaq idi. Nə deyim? Onu Necə belə deyim? Yaşlı bir uşaq idi. Demək uşaqlar, baxırıq, burada Mikail Müşfiqin bir sıra xüsusiyyətlərini sadalayır. Necə birisi idi? Bax, sadə idi, düzdür. Sonra necə idi? Necə birisi idi? Açıq ürəkli idi. Heç nəyə inanmayan idi, yoxsa uşaq kimi hər şeyə inanırdı? Her şey inanırdı uşaq. Bəli, uşaq kimi hər şeyə inanan idi. Yetim kimi kövrək idi deyir. Və belə bir xüsusiyyəti də var imiş ki, sadəcə qəzəbi deyir, kini onun dilində idi. Yəni ürəyində heç kəsə kin saxlamazdı. Əsəbləşərdi, bircə anlıq əsəbləşərdi, amma sonra o deyir tez keçərdi. Acığı, qəzəbi dilində idi deyir onu. Bədəndən necə idi? Canlı cüssəli idi, yoxsa zəif bir idi? Kim? Bum. Kimdə kim? Bəxtana bütün hardadır? Ben bilirəm. Kim? Mikrofonu bir dənə zəhmət olmasa bağlayarsınız, kimdəsə səs gəlir. Demək, bədəndən necə idi? Güclü, canlı cüssəli idi, Zəif yoxsa müəllimə. zəif idi? Həm də deyir, xeyli necə idi? Əsəbi biri idi. Gah görürdün, deyir, kimisə bir rəqibi olurdu, ya necə oldu, atəş oduna tuturdu onu, sözünü yerli yerində deyirdi. Amma deyir, bir də görürdün, deyir, bir küncə qısılıb, neyniyir? Xısın-xısın ağlayır, deyir. Bir də görürdün, deyir, neynirdi? Bir dənə deyir, tikana görə, yəni bir dənə səhvə görə bütün hər şeyi alt-üst edərdi. Yəni bütün deyir, bağı söyərdi. Amma bir də görürdün, deyir, bədxahları, bədxah, yəni hər kəsə inanan, sadəlöv birisi olub. Bədxahını deyir, yəni ona sevməyən bir insanı belə deyir, inanardı onun saxta gülüşünə və onu öyərdi. Necə biri idi? Dosta sadiq idi, sədaqətli biri idi. Xasiyyəti də yumşaq idi. Nə deyim deyir? Sonda bir bənzətmə eləyir. Nə deyir? Deyir. Sanki yaşlı bir uşaq idi. Yəni uşaq kimi idi, sanki həm yaşlı idi, həm də uşaq idi. Tez-tez şeir oxumağa görüşlərə gedərdik. Zavoda ya məktəbə, qəsəbəyə ya kəndə. Salon susub durardı, alovlu misraları o məclisə tökəndə. Oxutar, oxutar, səni kim unudar? İndi bu sözləri ona desək yeri var. Səni kim unudar? Demək, burada isə şair nədən söz açır? Onların gənclik illərindən tez-tez məktəblərə səfər etməsindən, kəndlərə, şəhərlərə, insanlarla, zavodda işləyənlərlə, kənddə, qəsəbədə çalışanlarla görüşlərə getməyindən söz açır. Və deyir ki, bu zaman o şeir söyləyəndə deyir, salon susub durardı. Salon susub durardı, uşaqlar. Burada hansı bədii təsir ifadə vasitəsi var deyə bilərik? Metonimiya. Salon. Bəli, metonimiya var. Metonimiya nə idi? Bir növ onun əvəzləyicisini işlətmək. Salon susub, yəni salondakı insanlar nə edirdi? Susub dayanırdı onun alovlu misralarına. Və onun hansı şeirindən bir hissə verilib? Bax, bu da suallarda öz əksini tapır. Oxutar şeirindən bir hissə verilir. Sonra isə şair onun özünə müraciət edir. Deyir, indi onun özünə demək lazımdır ki, bəs səni kim unudar? Yəni, sən də heç zaman necə ki, o Tara müraciət edirdi ki, səni kim unudar, eləcə də onu da heç kəs unutmaz. Gözlərini yumardı. Belə bir şakəri vardı. Şakər adət, yəni bir növ şeir deyəndə gözlərini yumub deyirdi. Oxuyardı əzbərdən bir kəlməsini çaşmadan. Heyran qalardı adam. Fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə elə gəldi ki, bizlərdən əvvəl nə göy, nə yer, nə torpaq olmuş, nə ağac dallarında bir yaşıl yarpaq olmuş. Demək, baxın uşaqlar, bu da Mikail Müşfiqin verilən burada ikinci bir şeiridir, baxın. Yəni, təkcə Oxutar şeirinin adı çəkilmir burada. Bax, onun ikinci bir, əlavə bir şeirin adı çəkilir və bu hissədə artıq onun səsləndirdiyi Mikail Müşfiq yaradıcılığına aid olan ikinci bir şeiri görürük biz və əlbəttə ki, onun yenə deyirəm adı çəkilir və düşür testlərdə də. Ahəng axıcı, sözlər aydın. Bəlkə o belə şair olmazdı. Bu xalq, bu torpaq, o yaşıl yarpaq, o aydın səhər. Bir də sən dilbər, bir də sən olmasaydın.
Demək şair deyir ki, bu belə bir möhtəşəm bir şair olmazdı bəlkə də. Çünki əgər onu xalq bu qədər sevməsəydi, bu torpaq onu bu qədər sevməsəydi, yəni hər kəs onu bu qədər dəyər verməsəydi, o belə bir şair olub qəlblərdə yaşaya bilməzdi. Bir də kim olmasaydı, Dilbər olmasaydı əlbəttə ki. Sevirdi onu məktəbli də, kəndli də, fəhlə də. Bu gün olmuş kimi gözümün qabağındadır hələ də. Bir şeir gecəsi. O şeir oxuyandan sonra bir qoca səhnəyə qalxdı. Yanaşdı ona, gözlərinə xeyli baxdı. Sonra bastı bağrına onu. Dedi, sağ ol bala. Əlinin dalı ilə sildi sevincdən yaşaran gözlərini. Təkrar etdi sözlərini. Oxutar, oxutar, səni kim unudar? Demək, burada artıq şair onunla olan görüşlərindən birini yada salır ki, yenə də deyir, görüşə getmişdik biz və orada qoca bir kişidən danışır, xatirələrindən qalan hissələrdə ki, orada bir yaşlı var idi. Hətta gəlir, deyir, neynir? Müşkəl müşfiqi öpür və gözlərinə xeyli baxır, sonra onun yenidən oxutar şeirini səsləndirir və söyləyir ki, səni kim unudar? Sonra deyir, yadımdadır. Pəncərəsi burada artıq onların yaşadığı, bax bir növ Mikail Müşfiqlə şairin qaldığı, yaşadığı ev və bir növ onlar necə güzaran keçirirdilər, necə dolanırdılar, artıq bu hissədən bir növ ondan söhbət açacaq. Yadımdadır. Pəncərəsi döşəmədən bir qarış yuxarı, bir otaq. Əl vuranda qulun kimi qışqırırdı qapıları. Divarları çopur-çopurdu. Küçədə yüyürsələr sıvağı parça-parça qopurdu. Qapısı qara cəftəli oturardıq otaqda. O dəli, mən dəli. Bəzən də süpə kimi şeir oxuyardıq. Məzəli-məzəli. O dəli, mən dəli. Demək, nə deyir? Yaşadıkları evi bir növ təsvir eləyir. Necə bir ev idi? Deyir, pəncərəsi nədən yuxarı? Döşəmədən bir qarış yuxarı. Bir növ çox alçaq bir evdə yaşayırdılar və çox təmirsiz bir şəraitdə yaşayırdılar. Hətta deyir, qapı deyir, açılanda nə olurdu? Cəftəsi bir qəribə səs çıxardırdı. Küçədən biri sürətli keçərdisə, o zaman nə olurdu? Deyir, sanki divarlar parça-parça olub tökülürdü. Amma buna baxmayaraq yenə də neynirlər? Bir-birinin yaradıcılığından ləzzət alırdılar, həzz alırdılar. Sonra deyir, o da oxuyurdu, mən oxuyurdum, bir otaqda otururduq, o dəli, mən dəli və bir-bir həzz alırdıq ya öz yaradıcılığımızda. Ruzumuz yaxşı gündə bir parça dağlı çörəyi. Bir tikə xaçbulaq ətirli Gəncə pendiri. Demək, yaxşı gündə əgər ruzlar boldursa, həmin günü onların çörəyi ilə yanaşı nələri də vardı? Hə? Gəncə pendirlər də vardı. Yəni, ən yaxşı halda yedikləri çörək pendir olub. Çəkməmizdə bağ yerinə adi zivə kəndiri. Demək, əslində bütün bu yoxsulluq onların yaradıcılığına heç də təsir etməmişdi. Yəni, onların yaradıcılığını kölgədə qoya bilməmişdi. Və deyir ki, adi çəkmələrini geyinirdilər və o çəkmələrdə indi bağ bilirik də, ayaqqabının ipləri olur. O bağların yerinə neynirdilər? Zivə kəndiri. Zivələrdə necə o kəndir kimi paltar astığımız zivələr olur. Bax, onları belə ayaqqablarını bağ yerinə bağlamışdılar. Amma bütün bunlar əlbəttə ki, onlara təsir etmirdi. Mən deyirdim, o deyirdi. Füzuli, Nədim, Puşkin, Bayron, Sabir, Natəvan. Başımızın üstündə qapaz kimi sallanmış tavan. Çay kəmşirin, çörək yavan. Kağızlar qom-qom, top-top. Gözlərimiz zilli varaqlara miz üstündə. Lermontov, Demon, Tamara, bir də Ruhullah, Qrex günah, Qreşnin günahkar, son günah, dux-dux, dil açıb türkcə danışdıqca iblis, uşaq kimi əl çalır, atılıb düşürdük biz. Demək, bura kimi nə iş etdiklərindən söhbət açır. Demək, Füzulinin, Nədimin, Puşkimin, Bayronun, Sabirin, Natavanın əsərlərini oxuyurdular, tərcümələr eləyirdilər uşaqlar. Hətta deyir ki, biz bu şəkildə eləyirdik. Hətta tavanı da təsvir edir ki, sanki başımızın üstündə qapaz kimi dayanmışdı. Yəni, hər an başımıza uça bilərdi. Və deyir, iblis türkcə yazılıb, bir növ onu oxuduqca deyir, biz nə edirdik, yerimizə atılıb düşürdük. Bir axşamüstü vədələşdik, ayrıldıq. Sabah gəldi, o gəlmədi. Xilaf çıxdımı vədinə? Fincandakı çaydan burula-burula qalxan buxar kəsildi. O gəlmədi.
Pəncərədən düşən işıq divardan endi döşəməyə. O gəlmədi. Sinəmdə ürək başladı üşüməyə. O gəlmədi. Fikirlərim pırtlaşdı, oldu düyün-düyün. O gəlmədi. Gözlərim qapıda qaldı. Gözlədim bütün gün. O gəlmədi. Demək, dostlar vədələşir, sözləşir, ayrılırlar ki, sabah görüşəcək, amma neynir? Şair sabah olur, gözləyir, o gəlmir, çayım deyir, soymağa başladı, gəlmədi və ürəyindən, fikrindən nələr keçir, gözləyir şairi, amma yenə də Mikail Müşfiq gəlib çıxmır. Qaranlıqda qərq oldu qəlbimdəki ümid, giley, intizar, o gəlmədi. Evinizə getmədim. Buna nə ehtiyac var? Gecə yoxa çıxanları gündüz kim axtarırdı? O gəlmədi, demək gələ bilmədi. Bunu anlamaq çətin deyildi. Neçə-neçə ananın bir gecədə düz qaməti əyildi. Gedənlərin neçəsi axşam evində yatıb gecə getdi. Gedənlər bilir, gedən gedəndən necə getdi. Bircə anda yoldaşdan dönüb vətəndaş oldular. Cavanlar vardı ki, qaynar suya düşmüş çiçək kimi soldular. Qocalardan nə deyim? Əyildilər, əyim. Demək uşaqlar, burada artıq Mikail Müşfiqi gözləyir və bir növ bilir də ki, niyə gəlmədi. Deyir, mən sizin evinizə getmədim. Bir növ özünü bunlar yenə də deyirəm, deyərək bir növ rahatlaşdırır. Deyir ki, yəni inciməyin də bir növ məndən. O dövrü yaşayanlar bilir indi onun çətinliklərini. Yəni o dövrdə əgər hər kəsi bir növ gecə aparırdılar və hər kəs yatdığı yerdə əksərən həbs eləyirdilər və neçə-neçə deyir cavanlar sanki çiçəyə bənzədir burada da cavanları. Deyir ki, cavanlar deyir qaynar suya düşmüş çiçəklər kimi neynirlər, soldular. Qocaların da deyir qamətləri əyildi və insanlar deyir bircə anda yoldaşdan dönüb vətəndaş oldular. Bir növ sualsız, sorğusuz insanların üzərinə hökm oxunurdu, ya sürgünə göndərilirlər, ya da ki, neynirdik, güllələnirdilər. Mikail Müşfiq də güllələnlərdən biri oldu və hətta onun harda bastırıldığı, yəni harda dəfn olunduğu haqqında da məlumat əldə etmək olmadı. Yəni bir növ itirib axtaran olmadı da şairi, belə deyil. İndi keçdik əsərlə bağlı bir sıra məqamlara toxunaq. Dedik ki, əsər 60-cı illərdə SSR-də bir növ bu repressiyanın havası biraz yumşalmışdı və şair buradan ilhamlanaraq bir növ bunun yazılma səbəbindən biri də o ildi ki, həmin illərdə əlbəttə ki, o nə qədər olmasa dostu olsa da, amma onun haqqında heç nə yaza bilməzdi. Çünki o bir növ repressiya qurbanları xalq düşməni sayılırdılar. Amma burada artıq siyasi rejim yumşaldığına görə demək olar ki, şair artıq bir əlinə həm fürsət düşmüşdü, həm də bir növ özünü bunu borc bilirdi özünə və Mikail Müşfiqə həsr edən belə bir əsər yazmışdı. Və buradakı totalitar rejimə, qeyri-insani hərəkətləri ifşa etmişdi şair və əsər necə yazılmışdır? Demək, Dilbərin gəlişi ilə başlayır və burada şair demək olar ki, daha çox öz hisslərini, öz düşüncələrini qələmə almışdır. Və burada biz Mikail Müşfiqi belə deyək, geniş bir obraz kimi onun uşaqlıq illərini, cavanlıq illərini, xatirələrini çox belə geniş şəkildə öyrənə bilmirik. Sadəcə olaraq şairin yadında qalan, yaddaşında qalan hissələrlə biz onu xatırlamağa çalışırıq. Daha çox belə deyək də şair bu şəkildə bizə Mikail Müşfiq çatdırmış olur. Demək, dedik ki, və burada bir sıra məqamlar var, hansı ki biz onu təhlil edərkən dedik. Demək olar ki, bu hissəyə toxunmuruq. Əsərdə poema janrındadır, bildik, epik növdədir. Bütünlükdə necə yazılmışdır? Nəzmlə yazılmışdır. Yəni nəsr hissəsinə rast gəlinmir. Sonra üsul olaraq keçmişə qayıdış üsulundan istifadə olunmuşdur. Əsərdə şair nədir? Təhkiyəçidir, müəllifin özüdür. Hadisəni danışan onun dilindən deyilir, hadisənin şahidi bir növ özü olmuşdur. Və nədən bəhs edilir? Mikail Müşfiqin faciəli həyatından bəhs edilir və Mikail Müşfiq bayaq sadaladıq necə bir obraz kimi sadə, səmimi, dostluqda sadiq bir obraz kimi verilir. Deyir ki, burada ayrıca ondan Müşfiq obrazına geniş yer vermir. Yəni süjet üzrə inkişafda verilmir. Yenə bu hissədə repressiyadan danışır.
İndi isə uşaqlar keçid alaq Çinar ömrünə. Çinar ömrü də yenə də sərbəst vəzində yazılmış bir əsərdir. Və burada da bir sıra xüsusiyyətləri Çinarın sadalanır və bir növ insanları belə şair Çinar kimi vüqarlı olmağa səsləyir. Onu da oxuyaq, əsas məqamlarını qeyd eləyək, sonra isə keçid alaq, testlərinə baxaq. Nə payızdır, nə qışdır. Bir çınar qurumuşdu. Nə suyunu kəsdilər onun, nə üstünə kölgə düşdü. Ağac ayaq üstə qurumuşdu. Nə yarpaqları saraldı, saplağı sınmış kimi. Nə xəzəli töküldü yuvasından uçan quş kimi. Demək uşaqlar, birincisi qeyd eləyir ki, ağac nə vaxt quruyar? Hə? Ağaclar nə zaman quruyar? Ya payız fəslində quruyar, düzdür? Ya da qış fəslində quruyar. Düzdürmü? Adətən nə olur? Ağaclar nə zaman saralır? Ya payız fəslində, ya da qışda. Və burada da deyir ki, bir çınar qurumuşdu, amma ya payız fəsli deyildi, ya da qış fəsli deyildi. Amma bu çınarın qurulmasına səbəb kimi ya onun suyunu kəsməmişlər, yəni susuzluqdan qurumamışdı. Və yaxud da ki, ya üstündəki yarpaqları saralmamışdı. Və yaxud da budaqları qırılmamışdı. Bir növ deyir, ayaq üstə qurumuşdu ağac. Yəni bir növ ağaca bir zərbə dəyib, yerə yıxılmaq, nə bilim, qopmaq, elə bir təsir yox idi. Ağac nə etmişdi? Ayaq üstündə qurumuşdu. Və burada xəzəl nəyə bənzədir? Deyir, yuvasından uçan quş kimi, yəni heç bir xəzəl də yerə tökülməmişdi. Elə bil ki, gövdəsi üşümüşdü. Çinar 500 ildən biraz, bircə yaz az yaşamışdı. Demək, burada artıq biz bildik ki, Çinar neçə il yaşayıb? Hə? 500 ildən biraz, bircə yaz. 499 il yaşayıb. Bəli, bir növ Çinar yaşayıb 499 il. Bircə yaz deyir, əsik yaşadı. Demək ki, bu Çinarın tarixini bilirlərmiş də, eləmi uşaqlar? Bəzən elə Çinarlar olur da, məsələn, Şəki xan sarayının həyətindəki Çinar ağaclar, səhv etmirəmsə, onların da bir neçə əsr yaşları var. Yəni, bəzən olur ki, ağacın gövdəsinə baxmaqla onun yaşlarını müəyyən etmək olur. Yaşadı puçurlaya-puçurlaya bugündən sabaha. Çinarın ölüm günü ilk pöhrəsindən, ilk yarpağından başlamışdı. Əsir-əsir yaşadı bu ölüm. Çinarın budağında, gövdəsində, kötüyündə. Ayrılmadı Çinardan bir anda, bir gündə. Çınar duymasa da onu, ölüm keçdi pöhrə-pöhrə, yarpaq-yarpaq, budaq-budaq yolunu. Bir qış duyan olmadı ki, Çınar artıq quruyub. Demək, bir növ Çinarı da insan ömrünə bənzədir. İnsan doğulandan, yəni başlayır yaşamağa, üzrə nəyə doğru gedir? Yenidən inkişaf edir, ölümə doğru gedir də. Burada da Çınar ta pöhrəsindən başlayaraq, yəni ilk pöhrəsindən yaranandan ölüm də onunla bərabər addımlayırdı bu yolu. İstəyir yarpaq açanda da, istər budaqları şaxələnəndə də. Bir an olsa da ölüm onu deyir tərk etməmişdi. Ta ki həmin ana qədər. Yaz başı gördülər ki, budaqlar oyanmadı. Demək, nə zaman gördülər? Hansı fəsildə gördülər? Hə? Hansı fəsildə gördülər ki, Çınar artıq yoxdur, quruyub? Yazda, yaz fəslində. Budaqlar oyanmadı, yarpaqlar göyərmədi. Çınar yatmışdı, nədir? Günlər keçdi, nə qotaz sarı sırğalarını sallandı Çınarın, nə kölgəli sərildi çəmənə naxış-naxış. Arxada qalmışdı qılınc şaxtadan qış. Yaz başı gördülər ki, Çınar quruyub. Sonra deyir, nə iniyib? Bir növ insana bənzədir. İnsan ölər də, düzdür? Ölüb. Bir gecə qara yeldən budaq-budaq tökülüb. Nə boy buxundan gileyi vardı Çınarın, nə ucalıqdan. Çınar 5-10 insan ömrü, 499 il yarpaqlandı, sırğalandı, ağır-ağır yırğalandı, sakit-sakit öldü. Nədən öldü? Ölümünün səbəbi nə olub? Qocalıqdan olubdu. Demək, uşaqlar bir gün neynədi? Durdular, gördülər ki, bir yaz səhəri bütün yarpaqlar, ağaclar demək olar ki, pöhrələnib,
yarpaqlanıb, yaşıllığa bürünüb, ancaq çınar ya yaşıl yarpaqları açılmadı, nə qotazları sallanmadı və sakit-sakit öldü. Amma onun ölümünə səbəb nə idi? Qocalığı idi. Nə meydan kölgəsi qaldı, nə narin, xəfif yeldən. Bəstələdiyi nəğmə, titrək pıçıltıları, bir acı göy nək qaldı. İnsanların qəlbində çinardan bir də həzin xatirə qaldı. Neçə meydan kölgəsi vardı, dedilər. Neçə ulduz yarpaqlayardı, dedilər. Neçə qoyun quzu dincələrdi altında, dedilər. Neçə nəğmələr gətirərdi ona quşlar qanadında, dedilər. Çınar getdi, könüllərdə yanğısı yeri qaldı. Dodaqlarda Xan Çinarın bahar nəğmələri qaldı. Demək Çınar 499 il ömür sürdü, getdi. Amma xatirələrdə yaşadı mı? Bəli. Onun haqqında o bir növ quruduqdan sonra şairin dediyi kimi öldükdən sonra neynədi? Nə düşündülər? Dedilər ki, onun nə qəşəng kölgəsi var idi. Onun kölgəsində qoyunlar, quzular dincələrdi. Neçə-neçə nəğmələr bəstələnərdi. Neçə-neçə deyib yarpaqları olardı. Sanki yarpaqları da nəyə bənzədirdi? Ulduza bənzədirdi. Və quşlar bir növ neynirdilər? Qonub ona nəğmə oxuyurdular. Çınar getdi, könüllərdə yanğısı yeri qaldı. Dodaqlarda isə onun bahar nəğməsi. 50 olsun, 100 olsun, neçə-neçə əsr olsun, ömrün ilk günü, son günü var. 500 ildən bir əskik yaşadı Çınar. Fırtınada, qasırğada əyilmədi. Acizlik, qorxu nədir? Bilmədi. Yaşadı Çınar kimi, budaqları çətir-çətir, kölgəsi meydan-meydan. Az da, çox da yaşasaydı, belə yaşayacaqdı. Demək, burada biz nə bilirik, nə duyuruq? Demək, yenidən onun yaşını bizə xatırladır. Deyir, amma fərqi yoxdur da. İstəyir 499 il yaşasaydı, istəyir 50 il də yaşasaydı, 100 il də yaşasaydı, Çınar yenə hər zaman belə olacaqdı. Çınar bilirik də, məğrurluq, qürur, vüqar belə rəmzi kimidir. Yəni, necə olacaqdı? Dimdik qalacaqdı ayaqda. Heç kəsə boyun əyməyəcəkdi. Yenə eləcə-beləcə gözəl ömrünü sürəcəkdi. Kökü torpağa bağlı vüqarlı Çınar kimi, müdrik babalar kimi. Bax, burada da nəyə bənzədir? Bizim müdrik babalara bənzədir Çınarı və kökü torpağa bağlı olan, yəni öz soy kökünə bağlı olan, öz keçmişinə bağlı olan, vətəninə bağlı olan insanlara bənzədir Çınarı. Düzdür? Və bir növ öz elinə, obasına, müdrik insanlar kimi dəyər verir Çınara. Necə ki, müdriklərimizə dəyər veririk, eləcə də vüqarlı Çınar deyə şair ona səslənir. Getdi səssiz, haraysız, nə 7-si, nə 40-ı oldu. Təəssüf ki, yanğısı gəzdi dodaq, ağız-ağız. Çınar getdi. Ondan kaş bir ildə yaşayaydı, bir arzu qaldı, dibindən qaynayan bir bulaq su qaldı. Bir də Çınar ömrü, olsun deyirəm ömrüm. İllərin sayına görə yox, bir ömür ki, xatirələrdə yanğısı izi qalsın. Neçə-neçə ömürdən çox, bir ömür ki, kimsəyə əziyyəti dəyməmiş olsun. Bir ömür ki, heç giləyə enməmiş, heç kəsə baş əyməmiş olsun. Bir ömür ki, həm yoxuşu şərəfli, həm dözümlü enişi, bir insan ömrü, kişi ömrü kimi. Demək, şair nəyə bənzədir, nə istəyir? Çınar ömrü kimi bir ömür istəyir, amma niyə görə, nə səbəbə görə? Çünki onun məğrurluğuna görə bir növ o kişi ömrü kimi bir ömür, yəni baxmayaraq qasırğalarla, fırtınalarla üzləşdi Çınar, amma kökü ilə torpağa bağlı olduğuna görə, o soy kökünə bağlı olduğuna görə neynəmədi? Torpaqdan ayrılmadı və gedəndən sonra insanlar onun haqqında neynədilər? Xoş xatirələrini bölüşdülər və istəyirdi ki, bu dünyasını dəyişdikdən sonra da, öldükdən sonra da şair, necə ki, Çınardan danışırlar,
təəssüf hissi ilə, belə deyək də, yanğı ilə, eyni ilə də onun kimi Çınar haqqında söylədiklərini şairin ömrü üçün də söyləyərlər və onu istəyirdi şair. Yəni çox yaşamağına görə yox, Çınar kimi məğrur yaşamağına görə. Demək dedik ki, sərbəst vəzində yazılmışdı Çınar şeiri və Çınar da nədir? Ədəbiyyatımızda vüqar, məğrurluq, ucalıq rəmzi kimi ifadə olunmuşdur. Və Çinarın ölümü dedik ki, ilk böhrəsindən, ilk yarpağından başlamışdı və yaşadıkca ölüm də neynirdi? Onunla birgə yaşayırdı. İndi isə keçid alaq, uşaqlar, demək, keçid alaq bir də biraz da testlərinə baxaq. Görək yadımızda nə qaldı. Başladıq. Görürsüz testləri. Bəli. Başlayaq. Rəsul Rızanın Çınar ömrü əsərinə aid səhv fikri müəyyən edin. Baxaq, birinci siz baxın, sonra isə deyək. Buyurun. Nəyə fikirləşirsiniz? Birincidə, Səhv birincidə A variantındır. Çünki ağaca su verilməklə qurumamışdı. Çınar qocaldığı üçün ölmüşdü. Bəli, demək olar ki, A variantı ağaca su verilmədiyindən qurumağa başlamışdı. Xeyr, əslində Çınarın ölüm səbəbi nə idi? Qocaldığından. Əsərdə Çınar məğrurluq, ucalıq rəmzidir, bəli. Sərbəst şeir şəklindədir, bəli. Məğrurluq demişdik ki, özünü göstərir. Müşfiqlə özünü göstərir. Müşfiqdə də məğrurluq var idimi? Bəli, deyə bilərik oxşar xüsusiyyətləri. Şeirdə misralar həm çarpaz, həm də ard-arda qafiyələnir, bəli, sərbəst şeirə uyğun olaraq. Çınar ömrü əsərinə aid səhv fikri təmsil janrında yazılmışdı, düzdür? Sərbəst şeir təmsil janrı sayıla bilməz. Xeyr, təmsil janrının sırf janrı, orada nə olur? Şəxsləndirmə olur. Əgər Çınarın biz danışığının, söhbətini, onun halını, əhvalını bilmirik, şairin Çınar haqqında olan düşüncələrini bildiririk. Təmsil janrında deyildi, janr olaraq. Çınar ömrü əsəri təmsil janrında deyil. Təmsil janrı o zaman olardı ki, biz onu şəxsləndirsəydik, onun, yəni deyirəm, hissini, düşüncəsini tapsaydıq, bilsəydik. Əsərdə insan mənəviyyatı zirvələrə, bəli, insanlar da mənəviyyatlı olmağa səsləyir, necə ki, Çınar kimi məğrur olmağa. İnsanın həyatda mövqeyi, məqsədi ilə bağlı suallara cavab axtarılır, bəli. İnsan təbiətlə bağlılığı obrazlaşdırılıb. İnsanla təbiətin bağlılığı, bəli, bir növ Çınarı şəxsləndirir orada və insanlarla yanaşı qoyur, belə deyək də. Misraların quruluşunda qafiyə sistemində müəyyən bir sərbəstlik var, bəli, dedik ki, sərbəst vəzində yazılmışdı. Rəsul Rızanın Qızılgül olmayadı əsəri Azərbaycan hansı görkəmli şairin həyatından bəhs eləyir, bildik. Kimin həyatından? Mikayıl Müşfiqin. Mikayıl Müşfiqin, bəli. Rəsul Rızanın Qızılgül olmaydı əsərində aid səhv fikir müəyyən edək. Repressiya dövründə yaradıcı insanların işgəncələrə məruz qalması, məhv edilməsi konkret adları çəkilməklə nəzərə çarpdırılırdı, düzdür? Bəli, belə bir hissə var orada. Yəni o insanların konkret adları çəkilməklə o totalitar rejimə qarşı olan münasibətini bildirirdi. Müşfiqin sadəlik, səmimiyyətindən danışılır. Bəli, bu da var. Müəllif Müşfiqi xatirələr əsasında dilə gətirir. Bəli, biz Müşfiqi sadəcə onun xatirələrində qaldığı qədərilə tanımış oluruq. Şair dostunun xısın-xısın ağlamasına görə tənqid etsə də, onun xarakterində dosta sadiqlik yüksək qiymətləndirir. Xeyr, sadəcə onun xüsusiyyətlərini sadalayır, deyir, gah belə olur, gah bu şəkildə və deyir, gah da görürsən ki, neynir, adi bir sözdən ötürü xısın-xısın uşaq kimi ağlayır. Yəni, onun tənqid etməyini görmürük. Rəsul Rızanın Qızılgül olmaydı poeması ilə bağlı səhv fikirdir. Poemada o dövrdə öz dostlarını güdaza verən bir sıra adamlar, ağır faciə və hadisələr əksini tapmışdı. Ola bilərmi? Bəli. Əsərdə Müşfiq və Dilbər obrazına geniş yer verilir. Dilbərə məncə o qədər geniş yer verilmir.
Ümumiyyətlə elə Müşfiqin özünə də, düzdür, Dilbərə müraciətlə Müşfiq və Dilbər obrazına deyirsə, yəni sadəcə olaraq Dilbərə müraciət eləyir, deyir sən olmasaydın əlbəttə ki, o bəlkə də belə bir şair ola bilməzdi və Müşfiq də onun xatirələrində qaldığı qədər elə bilirik. Poema repressiya dövrünün hadisələrindən bəhs edir, bəli. Poema sərbəst şeir formasındadır, bəli. Əsər repressiyanın günahsız qurbanı olan Mikaila həsr olunmuşdur, bəli. Çınar ömrü şeiri ilə bağlı doğru fikirlər istəyir. Çınar məğrurluq, ucalıq, əyilməzlik simvoludur. Dedik, bəli. Doğrudur. Həyatın enişi insan ləyaqətinə vurulan zərbə hesab olunur. Öz kökləri ilə torpağa bağlılıq həm çınar, həm də insan üçün önəmli sayılır. Var Düzdür idi mi? məncə öz. Bəli. Deyirdi ki, orada babalar, məğrur babalar kimi səsləyir Çınarı. İnsan ömrü dünyadan gedişi ilə dibindəki bulaqları da qurudan Çınara bənzədir. Yoxdur Belə belə bir bir şey. şeydir. Ölüm həyatın daxilində mövcud olan bir gerçək kimi mənalandırılır. Düzdür. Bəli, orada deyir ki, necə ki ölüm deyir, neyləmişdi? Çınarla birgə ta yaradılışdan başlamışdı addımlamağa. Çınar ömrü əsəri ilə bağlı səhvi müəyyənləşdirir. Müəllif Çınarın qurumasının səbəbini biganəlikdə, baxımsızlıqda görür. Xeyr, qocalmağındaydı səbəb. Bəli, elə bunu qeyd elədik bayaqda. Sərbəst şeir formasındadır. Bəli, sərbəstdir. Çınar məğrurluq, vüqar rəmzidir. Bəli, insan Çınarla müqayisə edilir. Bəli, hətta deyir onun kimi ömür istəyir, amma məğrur olmasına görə. Neçə əsr yaşamış Çınar ömrünün sonunda məğrur şəkildə bitirir. Bəli. Nümunə ilə bağlı səhvi, bir ömür ki, heç giliyə enməmiş, heç kəsə baş əyməmiş olsun. Bir ömür ki, həm yoxuşu şərəfli, həm dözümlü enişi. Bir insan ömrü, kişi ömrü kimi bir növ əsərin sonu verilib, mübaliğədən istifadə edilmişdir, deyir. Düzdür? Bəli. Hardadır burada mübaliğə? Yoxdur. Rəsul Rızanın Çınar ömrü əsərindəndir. Bəli. Çınarın məğrurluğu təsvir edilmişdir. Bəli. Metafor işlənmişdir. Bəli. Bir növ Çınarı şəxsləndirir. Çınar insanla müqayisə edilir. Bəli, amma mübaliğə şişirtmə görmürük. Qızılgül olmayaydı əsərinə aid səhv fikirdir. Totalitar rejimin qeyri-insani siyasəti ifşa edilir. Düzdürmü? Düzdürmü? Qeyri-insani Var siyasət. Bəli. da belə bir şey. Şairin özünün günahlandırması oxucunun ona olan rəğbət və inamını itirir. Yəni Şair burada özünü günahlandırmırdı axı orada. Yox, əslində şairin orada özünün günahlandırması var, amma oxucuda ona qarşı hörmətin azalmasına, rəğbətin azalmasına səbəb deyildi. Əsərdə müəllif təhkiyəçi kimi bəli bir növ hadisəni danışır. Bəzi məqamlarda müəllif özünü məzəmmət edir. Bəli, var, yəni bir növ özünü arada günahlandırır. İndi əlbəttə ki, bizə əsərin qısaldılmış forması verilib burada. Əsər repressiyanın günahsız qurbanı olan Mikail Müşfiq həsr edilib. Bəli. Çınar ömrü əsəri ilə bağlı səhvi, Çınar məğrurluq, vüqar ifadə edən rəmzi obrazdır. Düzdür. Düzdürmü? Sərbəst şeir formasında yazılmışdır. Düzdür. Baxımsızlıq ucbatından quruyan Çınara müəllif Layla deyir. Xeyr, elə cavabçıdır. Bəli. Əsərdə insanın həyatdan mövqeyi, məqsədi ilə bağlı suallar da cavab axtarılır. Bəli, insan yəni necə olmalıdır, Çınara bənzədilməsi haqqında neçə əsr yaşaması, Çınarın ömrünün sonunu da məğrur şəkildə bitirdiyi təsvir edilir. Bəli, deyir necə yaşadı, eləcə də öldü. Fərqi yoxdur, neçə il yaşasaydı yenə belə məğrur yaşayacaqdı. Qızılgül olmayaydı əsəri ilə bağlı doğru fikir. Əsərdə Müşfiq nimdaş paltoda gözləri quyuya düşmüş kimi təsvir edilib. Düzdür? Xeyr, bu Dilbər idi. Bəli, Dilbər xanıma aiddir, amma bizdən doğrunu istəyir. Baxın, yanlışı yox, doğrunu. Müəllif baş vermiş hadisələrin şahidi kimi yox, yalnız təhkiyəçi kimi çıxış edir. Xeyr, səhvdir. Bəli, yəni özü də hadisələrin bir növ iştirakçısı idi. Gənc Müşfiqin obrazı müəllifin dilə gətirdiyi xatirələr əsasında gözümüz önündə canlanır. Bəli. Bəli, yəni biz Müşfiqi yalnız onun xatirələrində tanıya bilirik. Əsərdə Müşfiq obrazı süjet üzrə inkişafda verilir, epizodlarda iştirak eləyir. Xeyr, sərbəst şeirdir deyə süjet ola bilməz. Həm də süjet bir növ ardıcıllıq olsa da biz onu tam olaraq görmürük. Yəni onun inkişaflı bütöv şəkildə belə deyək, necə ki hekayələrdə verilir və yaxud da ki digər əsərlərdə verilir, ya uşaqlığından, ya gənclik illərindən, ya onun bir sıra məqamlarda belə deyək də çox şaxəli
sujet kimi bizim nəzərimizə çatdırılmır. Sadəcə olaraq xatirələrində Müşfiqin obrazı yaradılır. Əsər poema janrında heca vəznindədir. Xeyr, heca vəznində deyil, poema janrındadır, amma sərbəst vəzindədir. Qızılgül olmayaydı əsəri ilə bağlı burada artıq doğrunu istəyir. Əsər çağırılmamış qonağın gəlişi ilə başlayır, düzdür? Bəli. Bəli, kim idi çağırılmamış qonağımız? Dilbər. Poemada Dilbər obrazı ilə bağlı aydın təsəvvür yaradılmır. Xeyr, məncə. Poema keçmişə qayıdış şəklində yazılmışdır. Bəli. Əsərdə repressiya dövrünün eybəcərlikləri və müəllifin xatirələri əsasında təqdim olunur. Bəli. Bəli. Lirik poema olduğu üçün sujet xətti yoxdur. Xeyr, dedik ki, Xeyr. əsərdə sujet xətti mövcuddur. Qızılgül olmayaydı poeması ilə bağlı səhvi Mikail Müşfiq obrazına bir neçə epizodda yer verilmişdir. Bəli, məncə. Poemanın əvvəlində müəllifin Mikail Müşfiq ilə tanışlığı təsvir olunur. Xeyr. Bəli, orada yalnız Dilbərin gəlişi var. Müşfiqin Oxu Tar şeirinin söyləməsi xatırlanır. Bəli. Heca vəznində bəndlər şəklindədir. Xeyr. Dedik sərbəst şəkildədir. Epiqrafdan istifadə edilmişdir. Əsərin əvvəlində biz Yox idi. demək oldu 2, 4 və 5. Çınar ömrü şeiri ilə bağlı yanlış fikir istəyir. Müəllif insanı Çınardakı torpağa bağlılıqdan nümunə götürməyi səsləyir. Düzdürmü? Bəli. Bəli. Çınar məğrurluq, vüqar ifadə edən obraz kimi təqdim olunur. Bəli. Əsər sərbəst şeirə məxsus ritm və ahəng vardır. Bəli. Sərbəst şeirin tələblərinə görə şeirdə qafiyədən istifadə olunmayıb. Xeyr, Əslində məncə. bir neçə misradan bir qafiyələnmə həmahəngli gözünü göstərir. Şairə görə insan Çınar kimi mərd, məğrur olmalıdır. Bəli. Bəli. Çınar ömrü ilə bağlı yanlış istəyir bizdən. Şair arzu edirdi ki, insan heç kəsə baş əyməsin, şərəflə yaşasın, düzdür? Bəli. Bəli. Şeirdə insanın taleyi kimi mətləblər şairi çox düşündürmüşdür. Bəli. Müəllif insanı Çınardakı əlilməzlikdən nümunə götürməyi səsləyir. Bəli. Şair insana Çınar kimi uzun yox, əməlləri xeyirxahlığı ilə xatirələrdə qalan ömrü arzulayır. Bəli. Bəli. Sərbəst şeirin tələblərinə görə şeirdə ahəng gözünü göstərmir. Xeyr, səhvdir. Bəli, deyirik ki, əslində orada həmahənglik var. Nöqtələrin yerinə hansı fikir uyğundur? Rəsul Rızanın Qızılgül olmayaydı poemasında müəllifin lirik düşüncələri əks olunduğu üçün təkkəyə yer verilməmişdir. Uyğundur. Səhvdir. Səhv. Bəli, çünki orada şairin özü təkkəçidir. Repressiya dövrünün sərt üzü tənqid edilsə də konkret günahkarlar göstərilmir. Nə deyir? Xeyr. Konkret günahkarlar adı çəkilir. Müəllifin səmimi etirafları, özünü məzəmməti də öz əksini tapmışdır, düzdür? Bəli. Bəli, orada özünü məzəmmət də var. Heca vəznində xeyr dedik sərbəst şeirdir. Müəllifin Mikail Nizaminin Xosrov şiiri poemasından tərcümə belə bir şey yoxdur. Qızılgül olmayaydı poeması ilə bağlı səhv istəyir. Bütün olanlar, hiss və düşüncələr müəllif təkkəsi ilə təqdim edilir. Bəli. Keçmişə qayıdış baş vermiş əhvalatlar üzərində qurulmuşdur. Bəli. Repressiya dövrünün sərt üzü, yaradıcı insanların işgəncələrə məruz qalması və məhv edilməsi öz əksini tapıb. Bəli. İtirilmiş dost və insan haqqında xatirələr insan itkisindən doğan kədər və istirabı bədii dillə açıqlanır. Bəli, düz. Müşfiqlə Dilbərin ilk tanışlığı ilə başlayır. Xeyr. Xeyr, belə bir şey yoxdur. Yəni ilk öncə Dilbərin gəlişi ilə. Hansı fikirlə tamamlamaq olmaz deyir cümləni. Çınar ömrü şeirinə görə Çınarın ölümü doğulduğu ilk gündən başlayır, düzdür? Bəli, düzdür. Bəli. İnsan da Çınar kimi uzun ömür yaşamalıdır. Xeyr, belə şey yoxdur. Bəli, deyir ki, insan məğrur yaşasın, deyir, amma Çınar yəni ömrünün sayına görə yox, amma o məğrurluğuna görə, o da dünyasını dəyişdikdən sonra onun haqqında da belə yanıqlı danışsınlar, onun haqqında da yaxşı yəni söz danışsınlar. Rəsul Rızanın Çınar ömrü şeiri ilə bağlı doğru fikirlər tapırıq. Ölüm həyata gəlişin ilk günündən başlayır, fikri vurğulanmışdır, düzdür? Bəli, düzdür. Bəli. İnsan təbiət yadlaşması Çınarın ölümünün səbəbi kimi təqdim edilir. Xeyr, səhv.
Bəli, orada insanların ona qarşı biganəliyi və yaxud da ki, susuzluqdan ölməsi, nəsə təbiətin ona qarşı amansız rəftarı yoxdur. Misralar həm dalbadal, həm də çarpaz qafiyələnir. Xeyr. Sərbəst şeirdə adətən dalbadal, həm də çarpaz qafiyəyə rast gəlirik. Çınar ömrü insan üçün örnək hesab edilir. Bəli. Lirik qəhrəmanın təəssübü Çinarın xatirəsinin də silinməsi ilə bağlıdır. Çinarın xatirəsinin silinməsi var Xeyr, orada. silinməz. Bəli, silinməsini görmürük. Baxdıq. Qızılgül olmaydı poemasında Müşfiq obrazını səciyyələndirən fikirlər sırasına verilə bilməz. Həyat yoldaşını bütün qəlbi ilə sevir. Düz ola bilərmi? Bəli, düzdür. Xalqına bağlıdır. Bəli, düzdür. Bəli, sevirdi xalq onu. Onu aldatmaq mümkünsüzdür. Xeyr, uşaq kimi saf idi. Bəli, bir növdir bədxahlarının da sözünə aldanlardı. Dostluqda sadiq və səmimidir. Bəli, düzdür. Kövrəkliyi təbiətindən yaddır. Xeyr. Kövrək idi. Səbirlidir, heç vaxt təmkinini pozmur. Yox, o qədər səbirli deyil idi. Bəli, səbirsizdir. Bəzən deyir bir tikana görə bütün bağı söyərdi deyir. Yəni nəyi var idi dilində idi. Demək oldu nə 3 5 6. Demək 3 5 6. Rəsul Rızanın Çınar ömrü şeirinin forma xüsusiyyətləri ilə bağlı. Forma deyəndə artıq nəyi nəzərə almayacağıq? Şeirdə keçən şeylər də Məzmunu. məzmunu. Daxili ahəng, intonasiya, misralardakı hecaların sayca bərabərliyindən yaranır. Xeyr, bu əruz vəzinə aiddir məncə. Demək, sərbəst şeirə aid olmayan xüsusiyyətdir. Misralarda hecaların uzun qısalığı, bax bu Xeyr, bu hecaya da- aid idi. Bu isə nəyə aiddir? Hə, Əruza əruza. aiddir. Misralar həm dalbadal, həm də çarpaz qafiyələnir. Bəli, çarpaz, dalbadal dedik ki, sərbəst şeirə aiddir. Misralarda daxili bölgü sabitdir. Xeyr. Xeyr. Qafiyələnmə əksər hallarda bir neçə misradan sonra özünü göstərir. Bəli. Bəli. Demək olar ki, burada artıq bitmiş oldu. Demək, uşaqlar, bugün nəyə toxunduq? Mikail Müşfiq yaradıcılığı ilə bağlı olan Qızılgöl. Bir dəqiqə ekranı dayandıram. Qızılgöl poemasına toxunduq. Qızılgül olmayaydı poemasına toxunduq. Bir də Çınar ömrünə toxunduq. Ona aid olan bir sıra testləri işləmiş olduq. Və növbəti dərsimizdə isə sizin də əgər arzuladığınız, üzərində işləmək istədiyiniz, bir yerdə oxuyub təhlil etməyimizi istədiyiniz bir əsərlər olarsa, kimisə yaradıcılığı olarsa, əlbəttə ki, qeyd eləyə bilərsiniz. Və həmin mövzuların üzərindən də keçə bilərik. Olmazsa yenidən bir sərbəst mövzu götürərik və onun üzərində baxarıq. Oldu. Bugünkü dərsimiz bu qədər. Sağ olun. Sağ olun mən. Sağ olun.